Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salam. Demə bizdən birisən, eləmi? Bir şey soruşa bilərəm. Sual 1. Səyahət edən vaxtı nə? Kendi başıma səyahət edirim, arkadaşlarımla səyahət edirim, ailəmlə səyahət edirim. Burada 4-cü bənd olmalıdır ki, heç səyahət etməm, amma oyun olduğuna görə elə fikirləşək ki, arkadaşlarımızla. Triginta Septem kanalında Road 96 oyununa baxırsınız. Gördüyünüz kimi türlər demiş, türkcə yama quraşdırdım. Arkadaşlarımla səyahət edərəm. Bəli, fərz edəyim. Mağı yanıma götürürəm, gedirik. Mağ, psycho. Başqa sual. Səyahət edərkən planlı şəkildə yoxsa kör təbii? Kafama görə takılırım məncə. Yaxşı, siyasət. Ölkənin siyasətinlə razı olmalısan, hökumətinlə nə qərardın? Əlimdən gəldiyincə isyan edərim. 2023-dən öncə erkən seçim istərim. Yurt dışına qarsonluq yapmaya gidərim. Diş güclərin oyunu olduğunu düşün. Avtobusdakı dayday simulator. Başqa bir sual. Filmə baxan vaxtına qarısın. Nə? Gülmək, bir şeylər hiss etmək, öyrənmək, filmə baxarkən məqsədin nədir deyir. Gülmək, bir şeylər hiss eləmək, öyrənmək və kəşf etmək, gerçəklikdən qaçmaq, qorxmaq, bir gizem çözmək. Məncə öyrənmək və kəşf eləmək. Eyni anda hansı məqsədlə baxırsan, bir şeylər hiss etmək, mən hissiyatsız heyvanım, gülmək üçün. Hə, sədir. Yaxşı oldu bilmək. Alt yazını oxuyursunuz yəqin ki. Bu elə bil ki, səyahət simulatoru oyunudur, belə başa düşürəm, hə? Hə, bu elədiyin hər seçim sənin gələcəyini və Petrianın gələcəyini təsir eləyir. Umarım hazırsa. 1996, 11 Haziran. Oba. 11 Haziran nədir? Sınır təhlükəli bir yerdir. Oraya gitmədən öncə hazırlıqlı olsan iyi olar. Yaxşı, biriniz mənə nəyəsə izah eləsəsə o da iyi olar. Həh, bastım bir tuşa. 21 iyun 1996 Sonya Special Report. Aha. Terror təşkilatı hücum edib. Aha. Yüzlərlə insanlar ölüb həmən günü. Aha, başa düşdüm. 2 ay sonra ölkə seçimləri ilə aynı gün mənim durduğum yerdə. Aha, yaxşı. Bu nə dala? Pulların hamısını versənə mamıq deyir. Aha, polisi çağırdılar. Aha. Arkamda iki sınır divarını yapan, milletimizi koruyan başkan. Çırak orada olacaq. Milletimizi Aha. Oxuyursunuz alt yazını, görürsünüz de yəqin. Nə baş verir bilmirəm. Hoppa, deməli gördünüz. Tır sürücüsü, polis, taksici, ya bilmirəm, xüsusi təşkilatda işləyən adam. Bir dənə oyun oynayan qaqaş. Başqa kimi gördük? Bir dənə də avtobusun üstündəki qız. Belə deyəm, bu oyun haqqında izləməmişəm heç nə. Oyun haqqında heç nə bilmirəm. Mənim üçün burada nə baş versə hər şey sürprizdir yəni. İndi bu bizik. Ölümə baxış. Aha. Bunlarla başlayırıq. Ha, biz iyi bu. Ha. Santaya bax. Alex the Hacker. Daha dərinə bax. Daha dərində heç nə yoxdur. Bıraqdığın için təşəkkürlər. Bu bisiklet çox havalı. Hızlı gitmiyormuz. Aaa, mən uşağım. Stan və Mitch ilə tanışdım.
Aa, buna nə zor temadır. Deyəm, bu bunlar girdilər soyğun eləməyə, məni də yolda götürdülər, yol üstü aparırlar da harasa. Aa, bunlar məni aparıb harasa düşür. Mən deməli istəmişəm bunlardan məni sərhədə aparmaq. Aa, deyəsən tutdum. Bilmirəm. Petriyada ən gözəl çiçəkdir. Kim nəsə sual verdi? Aha. Sonya təhlükədə. Sonya kimdir? Tema nədir? Mən deyəsən səhrədə çatmalıyam. Və oyun elə bil səyahət haqqındadır. Yəni bir nöqtədən o bir nöqtəyə çatmağım haqqındadır. Və yolda da bu insanlarla tanış olan belə başa düşürəm. Birisi Plaza Sonya'nın hayatına son vermək istəyir. Planımız bu katili durdurmaq. Sonya'nı öldürməmişdən əvvəl. Vay canına, bu gerçəkdən iyi bir plan. Katil haqqında bir şey bilir misiniz? Bizim düşündüyümüz bu psikopatın taksi şoförü olduğu. Deyən, Sonya televizordakı aparıcıydı. Deyəsən, hə. Və o taksidəki qaqaş yadınızda da belə əlinlə belə puf elədi şəkilə. Yəqin onu öldürməyə gedir. İkiniz çox şey biliyor gibisiniz. Taksi şoförləri genəldə şiddət kullanmazlar. Hayır, amma söylədiyimiz kimi bu taksi şoförü tam bir psixopat. Taksi şoförü olmağı mantıqlı olurdu. Belə baxanda bizim ölkədə də 90% taksi şoförü psixopat. Mantıqsız olan şey stansiyacının baxırsan bir avtoşluq eləyir, biri nə çəkir rolun arxasında. Biri vəbşə camata sataşır. Yan səbətin nəsi var? Bu yan səbət bana görə qayət güzəl. Qorxutdun deyir uşağı, Mitch. Yaptın deyilmi? Lanət olsun. Nə zor maskalarınız var? Allah, istərsən bizə bir soru ver, qorxunu unutdurur. Nə sual? Tamam. Yılda hayatta kalmaq üçün tavsiyem var. Yolda hayatta kalmaq üçün. Hə, tavsiyem var. Əlindən gəldiyinsə çal. Hə, deyir, bunu çox eləyirik. Evet, çala bilirim, sorun deyil. Bir brigadərlər için çala bilirsin. Belki Flores kazanırsa çalmazlar. Fikir verin, bu başqa nəyəsə effekt verir. Bu başqa bir şeyə. Bu da bu siyasətlə bağlı bir şeydi. Gəl belə bu siyasəti seçək. Hayır, yenə də çalacağımızı olduqca əminim. Aha, yaxşı, getdik. Bu səbət güvənli mi? Burada bana bir şey olur mu? Yox. Məncə yox. Bəlkə deyir. Virajlarda tutduğun sürəcə bir şey olmaz. Dönüşlərdə tutacağım, tamam. Sadəcə sağa və sola dön, davam et dənə. Mən elədim bunu, zor. Qəşək. Deməli, uşaqlar, mən bunu tərcümə elədikcə, danışdırdıqca bunları, yarı Azərbaycan, yarı Türk dilində bir şey çıxacaq ortaya. Yəni, Türkçəmə çox gülməyin də, yəni. Harikaydı, bu çox kötü oldu, harikaydı, zor idi. Yuxarı gəl, küçük hanım, qorxma. Deyəm, mən qızam. Oğlan idim bəs. İndi yapalım şunu, imkanı yox. Devam et o zaman. Nəyi? Nəyi davam edeyim? Tırman. Nə düşünürsən uşaq? Nə fikirləşsən? Bu bilə zordur. Bu harika. Stan və Mitch və çocuq. Mən oğraş taksidə. Odur, Sonya'nı öldürəcək kişi ola bilər. Dava, yana otusturdu bizi yenə. İndi biz idarə edirik, qəşək. Araçın ömrü var deyəm. Altında qaldıq ala bunun. Bu nə idi ala? Hoppa, təhlükəli idi. Baqa düşdü yəqin oyun bir anlıq. Məncə belə tırın altında qalmamalıydı. Oha, bu yaxşı idi, bu çox yaxın idi. Apasın oyundu deyim sizə. Sonya, səni xilas eləyəcəyik. Stan, daha sürətli getməliyik. Amıqday, bundan da sürətini çatdıramayacam. Amma çatdıraram, yox, qələt eləyirsiniz.
ay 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 ay. Çok apasındı, ben nağarım burada. Mende bir şey yok idi. Mesafe yok idi. Burada mesafe var məsəlçün. Okey, burada yani döndürme olur. Ama o birisi bayağı çırptığım. Taksi şoförünə sürür Allah. Hop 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 hop. Nədirsə sürdüyü çox sürətli bir şeydi. Motosikletlə hələ də çata bilməmişik yəni. Başım fırlandı la. Yo, əyləncəlidir. Action. Oh, üçüncü yol. So, indi üçüncü... Aa, bəlkə də bayaq da üçüncü yol var idi, mən bilmədim. Taksi dayandı. Tələ də ola bilər deyir. Davay, canavarı göstərmiş. Böyük bir məmnuniyyətlə. Aha, aha, bu xiyardır, bax. Bu zor olacaq deyir. Sir, şoförə baka bilir miyim? Zayıfdı və şapkası vardı. Benim bu hatırladığım bu. Katilin görünüşünü ortaya çıkardın. Nə oldu? Niyə geri gəlsən deyir. Nə iyi insan, onun gibi insanlar motor arızalarını hak etmiyor. O gedir. Katil o deyil Stan. Çox yaxşıydı. Stonya'nın katilinin gitmesine izin verdim. Hiç ben yapmadım. Ayrıca seni motordan inerken görmedim. Korkmuştun. Ne oldu, başa düşmedim. Korkmadım deyir. İkiniz de korkmadınız. Uşaq düz deyir. Veyi tarafından bakalım. Yaklaşıyoruz. Ha deyir biz. Deyir bu psixopata tapazı istəyəm və miç. Şimdi nə istəyirsən küçük xanım? Mən balaca xanımam deməlim. Mən balaca xanım, bəli septim balaca xanım. Səninlə biraz daha devam edə bilir miyim? Sanırım çıxıb yürüyəcəyim. Gəl çıxaq. Sən bilirsin evlat. Sınıra 1800, 1700, 1600, 1500, 1514 kilometr. Aha, başa düşdüm. Gördünüz, kəşf olunacaq neçə nəfər var? 4, 6, 7 nəfər opşi. Stan və Mitch ilə 18%. Tutmadım temanı. Davam eləyək. Deyəm, bu boyda yolu mən piyada getdim. Bilsəydim düşməzdim. 12 Haziran. Öldüm ala. Polis burada ne yapıyorsun? Dinceliyorum. Posterlerdeki çocuklardan birine benziyor. Onu içeri alalım. Polis aldı ben ala. Tutuklandın. Kimse sınırı geçmek şöyle dursun. Sınıra ulaşamanın kolay olacağını söylemedi. Ama biri için biten bir yolculuk, diğeri için yeni başlıyor. Ne? Ne baş verdi ala? Fanny, koşmak için shift tuşuna bas. Başa düşmedim ala, bu neydi? Neçə dəqiqə keçdi ala oyunun üstündən? Məncə çox əyləncəli oyunuydu. Nəysə, ənənəvi olaraq test bölümümüzü buraxırıq. Oyunu bəyəndiniz, ümumiyyətlə davamını istəyirsiniz, rəylərdə yazın, like atın. Like atmağı unutmayın, son vaxtlar like-larınız azalıb. Mən əslində like hərriyən deyiləm, no, YouTube əmi hərriyir, ona görə lazımdır like-lar. Mən sizlə burada sağollaşıram. Test bölümə baxırdınız. Yəni Road 96 oyununun testinə. İzlənsə, bəyənilsə, davam eləyəcəyik. Bəli. Sağ olun. Növbəti videolarda görüşənə dək.